Sahibkarlığa kömək Milli Fondu sahibkarlığın inkişafında dövlət dəstəyi mövzusunda növbəti tədbirini Biləsuvar rayonunda Cəbrayıldan olan məcburi köçkünlərin məskunlaşdığı 4 saylı qəsəbədə keçirib. Tədbirdə 100-ədək sahibkarlıq subyekti ilə məşğul olan məcburi köçkün iştirak edib. Tədbir çərçivəsində Biləsuvar rayonunda məcburi köçkünlərin məskunlaşdığı qəsəbələrin iqtisadi potensialına uyğun olaraq güzəşli kreditlər hesabına müəyyənləşdirilməsi məqsədə uyğun hesab olunan kiçik həcmli çörək istehsalı müəssisəsinin, cins heyvandarlıq təsərrüfatlarının, nar bağlarının və müasir suvarma sistemlərinin tətbiqi ilə tərəvəçilik təsərrüfatlarının yaradılması üzrə nümunəvi investisiya layihələrinin təqdimatı keçirilib. Həmçinin tədbirdə məcburi köçkünlərin məskunlaşdıqları ərazilərdə dövlət proqramları çərçivəsində görülmüş işlər və həyata keçiriləcək layihələr barədə məlumat verilib. Köçkün sahibkarlar dövlətin onlara göstərdiyi qayğıdan razı qaldıqlarını bildiriblər. Mən 5000 manat pul götürürəm heyvandarlıq üçün. Hal-hazırda heyvanım var, 8 baş qara malım var, qoyunum var. Bundan da hələ artıracağım. Bu pulu verdiklərinə görə mən bunlara sağ ol deyirəm. Tədbir çərçivəsində müvəkkil kredit təşkilatları vasitəsilə Biləsuvar rayonundakı 4 aylı qəsibədə məskunlaşmış 30 məcburi köçkün sahibkara 257 min manat güzəşli kredit verilib. Bu da 30 yeni iş yerinin yaradılmasına imkan verəcək. Gülbəniz Hüseynli, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Xəbər Xətti, Biləsuvar.